Dostlar salam, bugünler Oğlu'nun film hakkında konuşacağım. Dedim iste film hakkında fikirlerimi bildirin. Evvela diyeyim ki filmin başlangıcı çok böyle adi başladı. Bir tane kara derli Amerikalı içeride, yani teyaranın içerisinde, ne bileyim, bir tane zarafatçı, çok danışan, ele salan, sonra komandirin yardımcısı diye evinde o kategoride bilmem sercantdan sonra gelen falan zabit, böyle bir şey, çavuş, neydi çağırtılı, sakitti, ahırda sercant geldi ki budu falan. Yani her cür bu İkinci Dünya Muharebeleri filmindeki klasik personajların her biri öz yerini tapıp bu filmde. Bunu geçtim, paraşütten ki atlıyorlar, o sahnede personajın çok yakından gösterdi kameraya. Her gün üç ölçülü hissederdi. Sanki insan özünü o personajın yerinde hissediyor, o obrazın. O hissesini çok beğendim. Bundan sonra film sakit ilerliyor. Başlangıcı ilk onlara göre olsa daimi olarak diğerini sakit ilerliyor. İkinci yarıda biraz artır. Filmde bu karaderli Amerika obrazını çok kabardıklar. Son vakta gördükte zencilere social justice warrior kimi de ön plana çekmek. Ne bileyim, şimdi bu baş kahramandı, sonra başlayayım ben Haiti'den geldim falan, kızla danışmaya başladı. Sonra mesela şimdi komandir emri verir ki bizim məqsədimiz qalanı ələ keçirməkdir. O kız var idi həmin o müharibənin ortasında, onun qalacı qardaş var idi. Deyir ki qaradərlidə, yox, biz o oğlanı xilas edilməliyik, nə bilim də. İndi qaradərlərin hamısı şeydir də, xasiyyət cəhətdən işləyirdilər, nə bilim, bir şey iqtisidik olması. Ön plana çəkməyə çalışırlardı, ənənəvi. Bundan başqa filmdə həlbəttə ki Alman komandir personajı da var. Çox plastikdir. Bir neçə dil bilir, şeydir, təmkinlidir, nə bilim, girib məsəl üçün otağa, şeydir də, o dedi ki, içəridə bir qız var idi, onun balaca qardaş var idi. Məsələn, o qızla xoş rəftar edir və istifadə edir təbii ki, münasibət qurmağa çalışır. Elə olur ki, orada qalası olur da, biricəyə yaxın. Və bayırdakı əskərlər heç bir maraqlanmır. Çox şeydir, belə qəribə oldu. Filmin mənfisi deyə bilərdim. Bəzi yerlərdə sorğulanmır. Məsəl üçün, bu qaradərli dediğim personaj, boys, girir almanların olduğu yerə, belə rahatlıqla çıxır. Heç kimin də xəbəri olmur və sorğulanmırlar bunu. Bu daha iyi bir müəmmadır filmlə bağlı. Bundan başqa, yenə də bir şey, axırlara da o şeyi gördük də. Native Amerikalı olsun, biraz sarışın, ah. Son zənci Amerikalının gücü də birlikdə, nə bilim, American Power dediyimiz şey, qaz bombasını atır, o da bir tərəfdən güllə ilə vurur qaz bombasını birlikdə. Bu, bundan başqa nə demək olar? Filmdə, yenə də hər filmdə olduğu kimi qalaca bir dənə uşaq mız qoymalıdır, tankların arasına girməlidir, kim sonu xilas edilməlidir, bu da var. Bundan başqa filmin mənim ən çox bəyəndiyim xüsusiyyəti R rate olması və bunun nəticəsində də filmdə baş verənlər. Yəni filmdə almanların bildiyimiz dırnaq arası elmi təhqiqatları var idi, testləri. Onda toxulur onların elədiklərinə filan. Məsələn, almanların İkinci Dünya Müharibəsində riski nəqli test ediblər də həkimlər filan, işgəncələr edib. Orada göstərməsəl ki, iğnə ilə ölümü diriltməkdə və başı kəsilmiş insanın danışması filan, bunları çox bəyəndim, əla dizayn ediblər. Sənin ayağı kəsilən insanın dizi kəsilib, deməli, insanın bağlıqdan yuxarı hissəsi, onun içərisi filan görsənir. Bunları göstərməkdən çəkinmirdilər və bunu çox bəyəndim. Çünki son zamanlar filmlərin yaş kateqoriyası sala-sala elə vəzifli gəlirlər ki, belə şeyləri görə bilmir. Bu baxımdan əla idi, mənəvi olaraq belə iyrəncilikləri sevirsinizsə tətmin ola bilərsiniz, elə Wolfenstein oyunu kimi də bu hissələri deyərdim. Belə, bu almanların təhqiqatlarına, toxunduqlarına görə məndə müsbət bir halı aldı. Ümumilikdə isə belə ortalama filmdir. Sadəcə fragmanlarında o hissələri qabartmışdılar deyə. Məndə biraz bu filmə qarşı gözlənti artmışdı ki, belə, elə o hissələrdə daha çox toxunacaqlar. Film başdan sona ondan ibarət olacaq. Film çox sakit irəliyir. Birinci hissənin axırı ilə ikinci hissənin başları arasında onlara toxunurlar.
Bu kadar. Teşekkürler dinlediğiniz için. Minnettarım.